Yeni yollar, müasir infrastruktur, ağıllı kəndlər, nəhəng iqtisadi layihələr. Vətən müharibəsində qazandığımız zəfərdən sonra qısa zamanda Azərbaycan regionda özünü imkanları hesabına növbəti tarix yazır. 30 il ermənilərin dağıda viran qoyduğu bütün torpaqlarımız, o cümlədən Qubadlı sürətlə bərpa olunur, böyük qayıdışa hazırlıq gedir. Ən xoş və böyük məmnunluq doğuran odur ki, bu ərazilərin yenidən qurulması prosesində işğaldan azad olunan ərazilərimizin sakinləri yaxından iştirak edir, istək və təkliflərini bildirirlər. Onlara bu şəraiti Prezident İlham Əliyev yaradır. Hamısı yenidən qurulacaq. Göstəriş verilib, indi baş plan hazırlanır, yəqin ki 2-3 aya hazır olacaq. Ondan sonra ictimaiyyət də tanış olacaq. Baxarsınız, siz də öz təkliflərinizi verərsiniz. Müxtəlif olub bizim nümayəndələr öz fikirlərini deyirlər, təkliflərini deyirlər, nə edirlər. Üzərində çox diqqətlə qulaq asıb təklif edirəm ki, çayın kənarına ermənilər başlanıb bulvar kimi düzəltməyə və gəzintiləcəm. Ermənilər yerində orada yarımçıq qalmışdı. Dedim, yaxşılar qırıb çayın çox enlidir də. Dedi, çox yaxşı fikirdir. Elə bunu lazımdır insanların gəzintisi üçün. Biz bunu mütləq eləyəcəyik. Sonra bax, səmimi formada belə bizi dinlədi. Görüşdü. Qubadlının baş planı rayonun tarixi və təbiəti nəzərə alınmaqla hazırlanır. Cənab prezidentlə bir yerdə doğulduğun yurda getmək, ziyarət eləmək başqa bir aləmdir. O mənada ki, cənab prezident, bizim çat-çat olan ürəyimizin üstünə qələbə məlhəmi qoyduğu kimi, onun danışıqlarını dinləyəndən sonra bizə aydın oldu ki, tezliklə Qubadlının da çat-çat olan ürəyinə bir məlhəm qoyacaq. Qubadlı Şərqi Zəngəzurun ən möhtəşəm şəhərlərindən birinə çevriləcək tezliklə. Görülən işlər bizi sevindirdi. Yollar çəkilir. Elektrik stansiyası artıq tikilib, elektrik xətləri çəkilmişdi. Gələcəkdə Qubadlını çox gözəl və xoşbəxt, gözəl bir şəhər kimi görmək istəyirəm. Yəni orada yaşayan insanların xoşbəxtliyi yaxşı olacaq. Şəhər, prezidentimiz dedi, orada yüksək mərtəbəli binalar tikiləcək, əhali ora köçəcək, əhalinin yaşayışı, sosial bütün təminatlar təmin olunacaq. İşğaldan azad olunan torpaqlarımızda ilk növbədə infrastruktur qurulur. Bir gün əvvəl Qubadlıda açılan yeni yarımstansiya bu ərazilərdə tikilib istifadəyə verilən 7-cisidir. Qubadlının 2050-ci ilə qədərki inkişaf dinamikasını nəzərə alır bu infrastruktur layihəsi. Mənə verilən məlumata görə Sovet vaxtında Qubadlı rayonunun ümumi istihlakı 12 megavat idi. Ancaq bu yarımstansiya 40 megavata hesablanıb və lazım olarsa 2 dəfə onun gücü artırıla bilər. Yəni biz Qubadlının gələcək inkişafını belə görürük. İndi Zəngilandan Qubadlıya, Laçına 4 zolaqlı yol çəkilir. Bu yol bölgədə yaşayan insanların rahatlığı ilə yanaşı, onların məşğulluğunda, mal məhsul daşınmasında səmərəliliyin təşkili, vaxt itkisinin aradan qaldırılması rayonun iqtisadi, ticari inkişafında mühüm rol oynayacaq. Rayonda baş plana uyğun məktəblər, xəstəxanalar, yaşayış binaları, çoxsaylı sosial obyektlər tikiləcək. Südabə Cahangirli, Toğrul Quluzadə, Elmirə Məmmədov xəbərlər.